burada yaşamalı deyilik. Yağan yağışkanı bura gel bala, başına dolanır sənə. Bax gəl, gəl buralara bax, gör abi insan burada yaşayan. Burada insan yaşamaz ay bala. Bax, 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 buranın buna bax, altına bax bunu. Burada insan yaşayar, bax Allah'ımı saxla bala, nə təl yağırsa buradan. Vedreyle suyu tökürəm köylə. Mən balalarımı da burada xəstə saldım. Bax, iki kız evlanım var, ikisi de xəstə. Bax, yağan yağış, yaxdığım ütüyün üstə gəldi. Bax, bax bura, 193-cü ildən bir köməyim davulunu üstü ki, bana köməkli eləyir ki, heç olmasa bura düzələ, mən bir quru yerdə yatam. Elə bir ki, həftələrlə kartoşka ala bilmirəm. Həftələrlə soğanın qiyməti nədir, mən onu ala bilmirəm. Allahımı saxta ala bilmirəm. Kartoşka nədir bala, mən onu gedib ala bilmirəm. Gedirəm, bax o 60 mah nədir ki, mən onunla heç nə eləyə bilmirəm. Mən o qədər qururlu qadın olmuşam ki, heç kəsə əyilməmişəm. Heç kimə əyilməmişəm. İnsan var ki, kişi hala qurur. Gedir hökumətə də yalvarmağa bunu deyir. Kiməsə yalvarmağa bunu deyir. Amma mən özümə sıxışdırıb kimləsə heç nə istəyə bilmirəm. Mən də həqiqətən Allah haqqı vəziyyətim çətindir. Həqiqətən. Ağdərə rayonuna məcburi köçkün olan Hüseynova Məlikə 1993-cü ildən bəri Bərdə Tərtər yolunun üzərində yerləşən zavodun qarajında yaşayır. İllərdir ki, bu qarajda qalan şikayətçi nədənsə ona hələ də məcburi köçkün olaraq ev verilmədiyini deyir. Dəfələrlə adiyyatı qurumlara müraciət edən xanım nəhayət 27 ildən sonra səsinin eşidilməsini istəyir. Hüseynova Məlikə Əli qızı, Ağdərə rayonundan məcburi köçkünəm. Hal-hazırda məskunlaşdığım yer Tərtər yolunun üstündə məskunlaşmışam. Bura qarajıdır, elə mi? Bura Soksavodun qarajıdır. Deyilər ki, Tərtər yolunun üstü sayılır. Bərdə Tərtər yolunun. Bərdə yolunun üstü sayılır belə. Bura elə bil ki, nə Tərtər deyil, nə Bərdə deyil. Elə bil ki, ortaq yerdir. Ortaq yerdir də bura, elə bil ki, ortaq yerdir. Bura qarajdır da bala. Neçə ildir yaşayırsan burada? Burada 93-cü ildən yaşayıram. Ay bala, mən burada Allahımı saxlayın. İki dəfə bir evladı götürmüşəm. Burada yaşanmalı deyilik. Xəstə salıq bura biz. Yoldaşın var mı xanım? Yox, yoxdur. Nə yoldaşım var, nə oğlum var, nə heç bir yerdən. Evet, tənha yaşayırsan. Mən tənha yaşayıram. Mən Allahımı saxlayıb gecələr mən burada yata bilmirəm. Mən qorxuram. Burada yaşanmalı deyilik. Yağan yağışkanı bura gəl bala, başına dolanır sənə. Bax gəl. Gəl buralara bax. Gör adi insan burada yaşayan. Burada insan yaşamaz ay bala. Bax. Bax, buranın buna bax, altına bax bunu. Burada insan yaşayar, bax Allahımı saxla bala, nə təl yağırsa buradan, vedreyle suyu tökürəm köylə. Mən balalarımı da burada xəstə saldım. Bax, iki kız evlanım var, ikisi de xəstə. Bax, yağan yağış, yaxdığım ütüyün üstə gəldi. Bax, bax, bura, düz 93-cü ildən bir köməyim davulunu üstü ki, bana köməkli eləyir ki, heç olmasa bura düzələ, mən bir quru yerdə yatar. Bəs nə yaxşı dövlət sizə ev vermir, ha? Vallahi bilmirəm, neçə yerlərə müraciət eləmişəm. Heç bir çox müraciət eləmişəm. Gəlib çəkən də olub buranı. Heç bir insan hələ indiyə qədəri elə bir heç bir koma, rayon icra hakimiyyətinə müraciət eləmişəm. Qaşqın komaya müraciət eləmişəm. Gəlib bax, bax keçən qaşqın komamıza da demişəm. Nə deyirlər? Deyirlər gözləm də veriləcək. Demirsən 27 ildir mən burada. 93-cü ildən aynısan. Mən orada qız uşağı yaşamaz. Onların da xəstə. Özüm kimi onurğanda problem var. Bax əllərimdə bax belə bax əllərim bax belə əyilib. Ayaqlarım təmizcə əyilib. Rütubətlə əlaqədar. Allahımı saxla. Bax burada yatmaq olmur. Bax bala Allahımı saxla yatmaq olmur. Elə bir ki ciyarlarıma tökülənəcək. Bax dünən anaz qaldım ki özüm asam. İşli belirsiniz özünüz. Heç bir yerdə mən iki gerifdə işləsəm ikicə gün dura bilən hardasa. Mən yaş işləyə bilmirəm. İş gündən bitirmişəm. Ya tənha yaşayırsan. Tənha yaşayıram. Qorxuram. Burada qonum qonşu heç kəs yoxdur. Bir də çıxın özünüz baxın. Görün burada heç bir kəs yoxdur. Burada nə oğlum var, nə yoldaşım var. Burada heç elə bir iki qız uşağıdır, onlar da köçüblər. Valla xoşbəxt olmasalar da, şükür bugünkü günə. İntihası onların da günü mənimkindən pisdir. Bax, Allahımı saxlı mənimkindən pisdir. Yəni, deyəsə, yaxşı olsa, gəlib yanımda yaşayar. Yaxşı olsa, mən gedərəm elə balalarımı birinin yanında. Onları, bax, bu saxları gedə çəkək, balamı Allah haqqın daxaldan bir tərəf gələcək saldan saxlayırıq. Gələcək sağda sağaq o avtomat tuta bilməyəcək. Bax, verəcək 5 yaşında uşaqdır. Daxalda ilan, qurbağalar o uşağı yeyir. Bax, Allahımı saxdır. Allahımı saxdır. Ay, bala. Bax, oradan yağan yağış. Elə hət, duz. Burada duz qalına baxın. Bax, seyirdən gəldə haqqı, bax, bax, belə olur. Bax, geriz gəlin, bax, belə olur bu duz qabı. Rütubətlikdən. Rütubətlikdən. Bax, nə deyim ki mən?
göz qabağındadır. Bax, bax belə. Rütbət fitan. Və emirtələrinə baxın. Bura mənim xəstəsi aldı. Bax, gerəm, indi hansısa müraciət edin ki, mənim sağasına verə. Görüm, sağalım, sağasına. Amma gəlib burada yaşasam, həmən həmənə baxır. Gəlib burada yaşasam, buna bax. Bax, bunlardan mən heç bir şey. Bax, gedirəm, gəlirəm, pulum yox. 60 manat mən çörək pul alıram. Pensiya da almışsın. Yox, nə pensiya almıram, nə heç bir şey. Bala, mən 60 manat çörək pul alıram. Allah. Necə dolansın onu? Onu heç bilmirəm ki, çörəyimə verəm. Heç bilmirəm, dərmanıma verəm. Heç bilmirəm, bax. Mənim bugünkü gündə, bax, o Allahım saxı, mən o çörəyə gedib incə borcamışam. Bax, atamı görəm. Mən bugünkü gündə, bax, o çörəyə gedib borcamışam. Mənim 60 3 qüvvəmi itirmişəm. 3 qüvvəmi itirmişəm. 3 gücümü itirmişəm. Bax, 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 bir de emirtələrə gedib düşürəm. Bax, qədər sevinirəm ki, o qədər sevinirəm ki, bayram olanda ki, kimsə bir tükə ət gətirəcəkdir, mən o ətin dadını biləcək. Bax, Allahımı saxı illərlə bu evə biləcək gəlir. Allahımı saxı. Mən mümkünsüz işdə 60 manata. Biri var ki, sağlam olan gedəm işləyəm. Gətirəm, mən sağlamlığımı itirmişəm. Göz qabağında da sağlamlığım, bax, mən utanıram ki, ayağım açım gözləri. Mən çox ayaqlarım təmizəyəm. Mən yata səhərə elə bil ki, həftələrlə kartoşka ala bilmirəm. Həftələrlə soğanın qiyməti nədir, mən onu ala bilmirəm. Allahımı saxı ala bilmirəm. Kartoşka nədir, bala, mən onu gedib ala bilmirəm. Gedirəm, bax, o 60 manat nədir ki, mən onunla heç nə eləyə bilmirəm. Mən o qədər qururlu qadın olmuşam ki, heç kəsə əyilməmişəm. Heç kimə əyilməmişəm. İnsan var ki, kişi hala qoyur, gedir hökumətə və yalvarma, amını ver. Kiməsə yalvar, onu mənə ver. Amma mən özümə sığışdırıb, kimləsə heç nə istəyə bilmirəm. Mən də həqiqətən Allah haqqı vəziyyətim çətindir. Həqiqətən. Mən yaşaya bilmirəm. Bax, yatdığım yer qış quru olubdur, peçim də burada olub. İndi çağırıb atmışam gölə. Oğlum yoxdur. Bura nə qaz gəlmir, ay bala. Bura nə qaz gəlmir, nə? Heç bir şey gəlmir. O çocukdur, çocukada 60 manatı elə o çocuka aparırlar mən. Qış uzunu burada insan yapmaz. Bax, bax, burada o deyil, özümüz bir nəhəmdə keçi gördünüz burada. Neçə dəhəmlərlə çəkilsiniz burada. Bax, burada mən oğlum tapıram, çırpı tapıram ki, atam o gecə. Nə qədər deyil, la oğlum tap burada ya. Ne, buranın nədə zarar, anbardır bura. Bura anbardır, bala. Deyil, ha, bax, bax, gəlin, gəlin, mənim ən istəcək yaşadığım yer arı olur. Bax, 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 bax. Allahımız haqqını heç sarılır. Bax, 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 burada bax. Palaçlanın çatarsın sarılırına. Burada heç kəs yaşamır. Nə bunun, nə boş. Bax, mənim yaşadığı yerim, bax, buralar olur. Bax, bax, bax. Sizdə yaşadığı yer. Para basacaq ortada, namlıdır ki. Namlıdır ki, heç olmasa hər hansı çıxan gerək. Bax, bu vəziyyətdir, bax. Burada insan. Mənim ümumi sirkdəcə yaşadığım yer, bax, burada, bax, orada olur. Bax, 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 Qoca anam vardı, o uşağın yanında durur, deyirdim ayana, heç olmasa, deyirdim, burada uşağın yanında durur, bax, burada yaşayayım, atamın yoru haqdır, bax, bax, burada yaşamışam. Mənim üçün qapımlara palaz asıb,